Süleymanova küçə, Səməd qızı, Qax rayon Qaratala kəndində yaşayıram. Xəstəliyim əvvəldən ürəyin işəmi xəstəliyi, arteriyal qan təzyiq olmuşdu. O xəstəliyin əsasında müalicə olunmuşdum xəstəxanada. Müalicə olan müddətdə, uzun müddətli müalicə olundum. Sonra ayaqlarım belə qəfildən tutuldu müalicə olunan müddətdə. Elə bir iki gün ərzində ayaqlarım tutuldu. Ayaqlarım tutulandan sonra getdim Respublikanski banisiyaya, xəstəxanaya. Əvvəl uniklinikaya getdim, afərəkim məni tomografiya elədi. Xəstəliyimlə heç bir yanı olunmadı. Xəstəliyimlə heç bir yan diaqnoz əldə olunmadı. Sadəcə olaraq bir az müddət müalicə lazımdır. Müalicə olundum, yenə müraciət elədim afər həkimə, uniklinikaya. Yenə məni tomografiya elədi. Yenə bir nəticə əldə olunmadı. Ondan sonra getdim Respublikanski xəstəxanaya. Orada da məni müalicə elədilər. Yenə müalicə əhəmiyyət olmadı. O rəy verdi həkim ki, bu xəstəlik olunmuş müalicənin əsaslı qalıqları xəstəliyi diaqnozunu onu dedilər mənə. Mən də müalicə olundum, 2 il yarımdır daha müalicə olunmuram. Belə yataqdayam. 5 ildir mən bu xəstəliyi tutulan. Bir il müalicə olunmaqdan qabaq belə bir ürəyin işəmi xəstəliyi diaqnozu ilə 4 ildə ayaqlarının aşağı ətraflarının hissiyatı itmək diaqnozu var məndə. Həkim o rəy verifdi. Əvvəllər gəzmişəm, 5 uşağım var. Mən iynə vurdurmamışam bədənimə elə. Yəni, 47 yaşıma qədər mən bədənim iynə yəni, görməyibdi. Xəstəliyim olmayıbdı. Ailə vəziyyətimiz yəni aşağı səviyyədə hətta dolanışıq səviyyəmiz çox aşağıdır. Yoldaşım işin ardı işləmir. Qızım az yaşlı məktəblidir. 10-cu sinif tələbəsidir. Özüm pensiya alıram. Pensiyamda heç bir nə iynəmə, dərmanıma, özüm aşağı ətrafların hissiyat təmiz itibdir. Xəstə bezi ilə yaşayıram. Həkimlərdən, imkanlı şəxslərdən xahiş edirəm, mənə kömək eləsinlər, mən də ana kimi ayağa durum gəzim. 5 ildir o xəstəliyə başlayam, 5 il əvvəl. Onun bir ili elə bil ki, təzyiqlə ürəyin işləmi xəstəliyə oxuyur. Müalicələr alıbsa, bir ildən sonra bunda təzyiq yaranıb. Təzyiq yaranından sonra aparmışıq bunu həkimlərə, rayonda. Mən müalicələr alıbsa, kurs-kurs aylarla. Arasında bir 4-5-6 ay. Müalicə alıb, müalicə olunanlar, həkim məsələyə görürüm. Mənə bunun müalicələri çox olur da. Aparın, biraz vaxt istirahat edirəsin, fasilə verirsin. Evə gələndən, gətirdi, evə gətirəndən 2 gün sonra yatdı səhər duranda ayaqları, heç bir işləmədi, ikisi. İkisi işləmədi. Bundan sonra mən qaytardım o rayona, rayondan məsləhət bildilər, Bakıya aparmışam. Unikal klinika, apərdoxdur, orada müayinə olunmuşdur. 2 dəfə müayinə olunmuşdur. Bir dəfə başından müayinə olunmuşdur, heç nə yoxdur deyib qaytarıb gətirmişəm. İkinci ayaqları tutandan sonra aparmışam. Orada müayinə olunmuşdur, osteoxondrozu diaqnozu qoyublar. Yəni sinir damarlarında kirəşləmə. Və oradan qayıdış yəri, iki kurs müalicəli, həkim müalicəsi, yazdığı müalicələri. Yəni xeyri olmuyor, mənası olmuyor.